Hər kəs salam olsun dostlar, Nizat Media kanalına xoş gəlmişsiniz. Axı zamanlar gördüyünüz kimi ən aktual xəbərlər, ən maraqlı videolar Nizat Media kanalındadır. Bu günlərdə sizə möhtəşəm bir video təqdim edirəm. Sonunda sürprizli bir əyləncəli bir şeylər var, ona görə sonuna qədər izləməyinizdə fayda var. Və bir də xahiş edirəm, mən video çəkirəm, montaj edirəm sizlərə görə. Bir dənə like eləyin, heç bir vaxtı, bir saniyə vaxtı olacaq. Abunə deyilsənsə, abunə ol. Bu arada uşaqlar, sonda sürpriz var, onu qaçırmağımızı istəmirəm və məsələ nə yerdədir? Gör ölkədə nə qədər, belə deyim də, bəzi insanlar öz başnalığını aparır, sürdürür ki, polisi döyürlər. Bir ölkənin polisini döymək necə bir cinayətdir və necə bir cəza almalıdır, məndən gözəl bilirsiniz. Türkiyədə bu hadisə baş versidir, xalq o insanı məhv eləyərdi. Amma deputatımız, belə deyim də, başa düşüb və səhvinə görə üzr istəyib və bəzi təzyiqləri falan olduğunu da bildirib ki, yəni burada başqa məsələlər vardır. Biz təbii ki, onu bilmirik. Amma baxanda nə olur olsun, bir insanı döymək, polis olur, fəhlə olur, kim olur olsun, döymək cinayətdir və bu cinayət, belə deyim də, boşda qalmalı deyil. Və videonunuzu izləyək, görək videomuzda nələr var və sonda bizi nə sürpriz gözləyir. İstirahət mərkəzlərindən birində xidməti vəzifəsini yerinə yetirən polis əməkdaşına şiddət tətbiq edən millət vəkili Eldəniz Səlimov üzr istəyib. Deputatın yaydığı məlumatda deyilir. Etdiyim hərəkətin yanlış olduğunun fərqində olmam da susmağımın səbəblərindən biridir. Bu səhvimə görə ilk növbədə Prezident İlham Əliyevdən, mənə etimad göstərmiş YAP təmsilçilərindən, hörmətli həmkarlarımdan, seçicilərimdən və bütövlükdə xalqımdan üzr istəyirəm. Üstündə dayanmayacağım, lakin deməliyəm ki, bu səhvə gətirib çıxaran çoxlu səbəblər təhdid və təzyiqlər də olub. İnanmaq istəyirəm ki, istintaq onları da obyektiv araşdıracaq, əməlimlə yanaşı ona gətirib çıxaran səbəb və səbəbkarlara da obyektiv qiymətini verəcək. Xatırladaq ki, bir neçə gün əvvəl deputat Eldəniz Səlimov istirahətdə olduğu məkanın karantin qaydalarının tələblərinə əsasən bağlanmasını tələb edən polis əməkdaşı Mirzəyev Zaur Cavanşir oğlunu sərxoş vəziyyətdə döyərək ona xəsarətlər yetirib.